Salam dostlar, mən Məhəmməd. Mən də Ümid. Bugün sizlərlə birlikdə PlayStation oynayacaq. GTA 5. Ən çox 5 xalı yığan udur. 5 challenge. Ulduz. 5 ulduz yığan udur dostlar. Challenge eləyəcəyik. Gördüyünüz kimi. Başlayaq. Tüşlər demiş joystick. Görünüz kimi PlayStation. Ümid başlayır. Gecə vaxtı qəşək olur. 5 ulduz yığan budur. Dostlar. What's up, Franklin? My boy, Franklin! Düşdü. Polis düşdü. Ama ulduz görünmür. Bəli, ulduz görünmür. Ama biz biləcəyik. Bəli. Dostlar, gördünüz kimi Ümid maşına mindi və... Dostlar, gördünüz kimi Ümid devam edir. Dostlar... Gördünmü? Ümiddən indi soruşaq. Ümid neçə ulduzdur? Bir ulduz. Ama polislərdən qaçan ulduzdur. Bəli. Ümid o göyə getsə, polislər təkrar gələcək və gəlir. FF Attafet, Məhəmməd Attafet FF ilə takip eləməyi unutmayın dostlar. İndi 2 yıl qalışı dostlar. Ümit şey gedir dostlar. Biraz hasarlar oldu, düşürlər demiş. Ümid neçə ulduzdur? Hələ iki. İkidir. Hansı oyunlar istəyirsiniz yazın, Ümidlə oynayın. Ölsəm sonra mənə də Demək olar 3 ulduza yaxınlaşır. Bu oyunda ümiddə qorular var. Qorularda bəzilərini istəyirsin. Bu videoya 5000 bəyəni gəlsə, o kodların hamısını sizə göstərəcəm dostlar. 5000 like gəlsə. Və dostlar, 5000 like gəlsə, o kodların hamısını sizə göstərəcəm dostlar. Və para kodunu göstərəcəm. Bəli. Kod yoxdur, amma mən göstərəcəm sizə. Ümid nesi ulduzdu? Ümid 2 saatdir buradadır. Bilmirəm, niyə başqa yerdir? Bilmirəm.
dostlar. Videonu bəyəndinizsə bəyənməyi, bəyənmədinizsə bəyənməyi unutmayın. Neçə ulduzla öldü? 5. Və ümid uddu. İndi isə mən yarışacağam. Dostlar, gördüyünüz kimi indi mənim sıramdır. Bir dənə belə vururam. O cüsləyəm gələcək. Qoydumsa adam sər edir. Ümid neçə ulduzum lan? İndi başlam sər edir. Hələ bir indi başlamısın. Hələ ulduzum başlam. Və buradan gizlincə polisləri öldürüb ulduz qazanacağım. Buradan gələcəklər, mən də onları biliyorum. Çünki bir az mən orada səhvlik elədim. Görmədə oradakı polisi. Bəli. Dostlar, indi sizi bir yerə aparacağım. Hərək aracaqsın. Dostlar, buradan taksini çağırırım. Bankamı get soyda. Hey, banka. I need a cab. No problem. I'll have one there başka. In a couple of minutes. Sounds good. Dostlar, bu mənim PlayStation-ımdı. Dostlar, buradan bizə bastıq və gördüyünüz kimi
Start bastı. Bak dostlar, silah yerini soymak olur. Ben soymuştum bir defa. 1 milyon pul geldi. Ondan sonra karşıladım. İtti pul. İlk sıra bastık ve taksini gözleyeceğim. Var. O diyor taksi gitti. Taksi gitti. Hem de bizim taksimiz. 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 Ver canı bura. Ve atarı. X bas. 2 defa. Ve getirir. Ve gelirik. Ve dostlar gördüğünüz gibi geldim dediğim yere. Ve gördüğünüz gibi. Ve girerim içeri dostlar. Ve dostlar dediğim yere geldim. Yine düşmanlar geldi valla. Allah, o bizi buradan vurdu. Bunlar nerede böyle? Açıklar. Ay. Ay. Dostlar gördüm. Dostlar, kanalıma abone olun. 5000 like geldi. Sen bize kodları yıkadık. Ve bunların hamısını öldüreceğim. Her vuracağında dostlar dava yaranır. Bilmiyorum nedendir. Oy dostlar. Yeni öldüm. Dostlar videom burada sonuna geldik. Burada sonuna geldik ve sağ olun, selamet kalın. Sağ olun. Ve kanalıma abone olmayı, like atmayı unutmayın. Bye. Sağ olun. Bay bay.